Pandemiyadan zərər çəkmiş sahibkarlara yenidən maliyyə dəstəyi göstərilib. Məqsəd sahibkarların zərərlərinin azaldılması, maliyyə vəziyyətlərinin yaxşılaşdırılması, iş yerlərinin qorunub saxlanılmasıdır. Ödənişlər iki istiqamət üzrə aparılıb. Pandemiyadan zərər çəkən sahələrdə çalışan muzlu işçilərin haqqının ödənilməsi məqsədilə 4-cü mərhələdə 174 mindən artıq muzlu işçini əhatə edən 18 min sahibkara 39 milyon manat məbləğində maliyyə dəstəyi göstərilmişdir. Eyni zamanda yeni qeydiyyatdan keçmiş ödəyicilər də qeyd olunan maliyyə dəstəyindən yararlanmışlar. Fərdi sahibkar maliyyə dəstəyinin 4-cü mərhələsi üzrə isə 83 mindən artıq sahibkara 29,5 milyon manatdan artıq maliyyə dəstəyi göstərilib. Qeyd olunan mərhələ üzrə maliyyə dəstəyi birinci mərhələdə bir dəfəlik ödəniş almış, maliyyə dəstəyi almış 1000 manata dək olan ödəyicilərə təkrarən bu yardım göstərilmişdir. Pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqının ödənilməz çərçivəsində vergi ödəyicilərinə indiyə qədər 4 mərhələdə 246, fərdi sahibkarlara isə 112 milyon manatdan çox olmaqla ümumilikdə 358 milyon 200 min manata yaxın vəsait ödənilib.